اللهم صل على محمد وآل محمد وعجل فرجه أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ولا حول ولا قوة إلا بالله العلي العظيم الله تبارك وتعالى قرآن كريم دا أعوذ بالله من الشيطان الرجيم فاستقم كما أمرت və men təbə məəkk Hud surasının 112-ci ayəsində oxuyuruq ki, Allah təbərək və təala öz peyğəmbərinə və onun ümmətinə və bütün müsəlmanlara və bu müsəlmanların da birliyində bütün bəşəriyyəti təvhidə, Allahı tanımaqlığa, Allah məhvarliyə Çağınat alamənin Allah təbərçü və təala tərəfindən vücuda gəlib bütün varlıqların yalnız və yalnız ondan qüdrət alıb onun neməti ilə rəhməti ilə həyat sürməsin qəbul elədikdən sonra ona iman gətirib onun yolladıqların, onun qoyduğu hüquq və ədaləti və sülhü, əmniyyəti tərtib etdikdən sonra, müdafiə etdikdən sonra, qəbul etdikdən sonra Allah'a olan eşq, məhəbbət, Quran, peyğəmbər, Əhləbeytəleyhissaləmin yoluna iman gətirdikdən sonra bu yolda möhkəm dayanıb Allah'a təvəkkül edib möhkəm mübariz, müqavimət və mübarizə meydanında bir zərrə də olsa şək-şübə etmədən son ana qədər möhkəm olmalığa, istiqamət göstərməliyə əmridir. Bu dəvət deyil, bu əmrdir. Fastagim sənin üçün lazımdır, vacibdir. Bütün vücudunla Allah təbərkə və təalanın yolunda möhkəm dayan. Və bu eşq, bu məhəbbət ki, biz Allah təbərkə və təaliyə görsən vücuda gəlib vücudumuza bunların hamısı töhid və Allahın qudratı və ona olan iman onun təzahürləridir. Bu təzahür fəqət zahirdə ibadətlə, itaatlə qutarmır. İnsan görə batını nöqtəy nəzərdən, ruhiyyəsi, vücudu, şəxsiyyəti, ruhu bu eşq, bu iman əsasında haqqın yolunda, haqqın müdafiəsində, zulmün müqabilində dayanmaqdan ötürür, şeytan və şeytanın vəsvəsələrinin müqabilində dayanım, mübarizə aparmaqdan ötür görə insan möhkəm ola. Qurani-Kərim başdan başa insanları möhcəmliyə, mübariziyə, haqqın uğurunda, haqqı müdafiə, yetimləri, yesirləri, dini, əqidəni, şəxsiyyəti, imanı, namusu, qeyrəti, hamısı bunların İslamdan süzülüb gələn Quran və peyğəmbər məktəbinin sallallahu alayhi və sallam təzahürləridir. Biz Quran-Kərim-in nazil olma bəhsində yenə qeyd edirəm, gəldiy çatdıq, Quran-ın 3-cü qism nazil olma hədəfləri ki, insan əməli nöqteyi nəzərdən ədalət, sul, töhid və Allaha eşk, məhəbbət əsasında möhkəm dayanmalıdır. Bərpa eləməlidir insan haqqı ədaləti yer üzündə. Yəni vaxtı ki, Allah təbərək və təala əmr edir ki, fəstəqim Müstəqim yolda, düzgün yolda mübarizə ol, müqavimətçi ol və heç vaxt arxıya çəkilmə, özü, şeytanın, şeytan sifətlərinin, zalımların müqabilində əsir kimi hesab eləmə. Bu deməkdir ki, Allah təbərək və təala əmridir ki, cəmiyyətdə, fərddə, ailədə, iqtisadiyyatda, bəşəriyyətin içərisində haqq, ədalət bərpa olsun. İlahi haqq, ədalət bərpa olsun. Adaletçi Allah Tebaraka Tala insanlara bəyan edir. Ədalət nədir? Bildiyimiz kimi bizim Quran-Kərimdən peyğəmbərlərin hər birisinin həyatı haqqında əgər azca məlumatımız olsa, görəcəyik ki, la ilaha illallah təvhid və Allaha eşq, Allaha məhəbbətdən sonra insanların ədalətlə rəftarına əməl əmr olunub. Yəni peyğəmbərlərin hədəfi budur ki, təvhid Allah təbari cə otalanın vücudu isbat olundandan sonra insanlar bütdən, şirkdən Allaha şərik qoşmaqdan sonra Allaha məhəbbət bəndəçiliyin ibtidası ədalətdə və bu ədalət yolunda mübarizə və müqavimət və müstəqim və möhkəm olmaqlıqdır. Diqqətli olun. Quran-ı Kərim biz imamlara baxırıq, 14 məsuma baxırıq. Həzrəti Əmirul Əl Möminin Ali ibn Əbi Talibəleyhissalam, Fatime Zehra salamullahalayha ki bu günlər Əyyamu Fatimiyə nəssində şəhid oldular. Bizim 104 məhsumlar, imamlarımız ədalət qurbanlarıdılar. Onlar ədalətlərinin cəmiyyətdə olan fitnə, fəsadin müqabilində dayandıqlarına görə, ədaləti müdafiə elədiklərinə görə, möhkəm istiqamət, mübarizə, müqavimət göstərdiklərinə görə bunlar bu bu qədər e, ideoloji insanlar olublar və öz dinlərinin gətirdikləri dini Qur'anı Allahın qoyduğu qanunları müdafiə eliblər. Fatime Zehra salamullahalayha baxmayaraq ki heç bir e, qoşunu yox idi, heç bir nəsebi ətrafında onun Əmirul Möminəlayhissalamdan başqa heç kəs müdafiə eleyəni yox idi. Amma son nəfəsinə qədər öz ölümün də, öz şahadətinin də istiqamət yolunda müqavimət və mübarizə yolunda davam elətdirdi və o şahadət məqamına çatdı. İmamlarımızla o cür İmam zamanında bu yolun bərpasından ötürü, ədalətin mübarizəninin, müqavimətin ə, yolunun bərpasından ötürü zuhur eləyəcək. Biz onu gözləyirik. Biz ona görə deyirik, Allahumma kullu waliyka Hujjat ibn al-Hasan ta İmam zamanının gəl gəlişinə qədər gücümüz çatən qədər biz ədaləti, biz haqqı hüququ, biz ilahi İşq, məhəbbət və möhkəm nətdirib zülmə qarşı mübarizədə gücümüz çatən qədər fəaliyyət eləməliyik və imamımızı da Allahın e, nümayəndəsi, rəh Allahın təyin elədiyi rəhbər kimi özümüzə rəhbər kimi hər an, hər gün, hər namazdan sonra səsliyirik. Allah təbərək və təala Qurani-Kərimin Fussilet surasının 41-ci ayəsində buyurur: "Qul innəmə ana beşərün mislukum" Yuhi ilayya annama ilahukum ilahun vahid deci bəşər insanlar ümmət iman gətirənlər mən də sizin kimi bir bəşərəm bir insanam Allah təbərək və təala mənə vəhyi edir mənə kəlam göndərir mənə söz göndərir mənə qanunlar göndərir mənə xəbər göndərir ki sizin Allahunuzu yaradan Allah birdir. İlahukum ilahun vahid. Sizin Allahınız yegandır. Tevhidti festagimu ileyh. Onun yolunda möhkəm dayanın. Diqqətli olun. Sonda nədir? Festagimu nəticə Allah Allah əmr eləyir bu kəlməni insanlara çatdıra. Yəni müstəqim müstəqim olun, müstəqil olun. Allaha imanınız möhkəm olsun bu yolda zülm zülmçüllük ədalətsizlik müqabilində dayanın möhkəm dayanın cəmiyyət üzü qoymayın fasiqlərin əlində çürüsün in başqa bir ayədə fussilet 41-də buyurur innellezina qalu rabbunallahu simmastaqamu keçən bəslərdə qeyd etdik ki buyurur bəli elə ki iman gətirdiniz elə ki Allahı qəbul elədiniz Elə ki, təvhidə, eşqə, məhəbbətə qovuşdunuzsa məstəqamın. Möhkəm dayansız və mübarizədə olsuz, müqavimətdə olsuz, Kərbəla eşkinsizə qəlbinizdə saxlayıb, Quran peyğəmbər əhləbeytə (s.ə.s) yolunda birləşib, öz vəzifə özü yerinə yetirsəz, Allah da sizə kömək eləyəcək. Biz öz vəzifəmizi yerinə yetirməliyik fəqim vəzhə kaliddin hənifə yenə başqa bir surədə rum 30-dan buyurur ki sən bütün vücudunla paç dinin bərpa olunması din yəni ilahi hüquqlar ilahi təkliflər ilahi vəzifələr ilahi əmrlər dinlə fəqat namaz qılmaqdan qutarmır ki namaz qılmaq baxmayaraq gələ bizim şəxsi şükür Vəzifəmizdir Allaha şükür eləmək, Allah bəndəçiliyin əlamətidir. Namaz, oruc amma Allah təbariq və təala görün müqavimət və birliyi və mübarizənin nə qədər mühüm bilir ki, namazı da gəlib hələ qılanda deyir, "Əqimussalat, gedin bir yerdə məsciddə namaz qılın. Əhlibeytdə namaz qılın. Tək namaz qılanda gücü zəif olacaq. Bir yerdə yığılışın əhl-i bayt üçün, xeymalar üçün, məctərlər üçün. Bunlar hamısı ədalətin, ilahi dinin bərposu deməyidi. Əmr eləyir Allah təbaraka və teala. Tə Fa'əcən və çəqəliddin. Din Dini üzə görə bütün vücudunuzla qalxın ayağa. Əqim, qalxın ayağa. Möhkəm durun. Cədin hara? Cədin dininizi qoruyun. Əqidənizi qoruyun. Şeytanlar, şeytan sifətlər sizi çox yerə dəvət eləyəcəklər. Biri deyəcək gedək kazino va, biri deyəcək gedək kumar oynayaq, biri deyəcək gedək araq içək, şarab içək, biri deyəcək gedək müxtəlif yollara dəvət eləyəcəklər sizi. Amma Allah təbarka və təala nəyə dəvət edir? Buruf fəqim vəcəf vucudunun bir yerdə dinin, dinin əqidəyün, ilahi eşqin, məhəbbətin, ədalətin, sulhun, əmniyyətin yolunda möhkəm dayanın və gedin. Biz yenə də bəhsimizin davamında qeyd etmək istərdik ki, istiqamət, müqavimət insanın bütün həyatının əsasını əhatə etməlidir. Hər tərəfli insan səbirli də olanda gərək müqavimətli ola. Görürsən, bəzən xalqın başına o qədər müsbətlər açılır, axırda ah, elə bizim xalq səbrlidir, dözümlüdür. Bəli, vur başına dözümlüdür. Suyun altına da batır, yenə də dözümlüdür. İslam bu cür dözümlü, səbrliyi qəbul eləmir. İslamda səbir, səbrin bir mənası istiqamətdir, müqavimətdir. Səbr, yəni baxmayaraq ki, zalım, zülmkar, fasid, fasik Yezid öz bütün gücündən, qudratından istifadə eləyir ki, zülmün cəmiyyətdə bərpa eləsin. Amma mömin, müxlis, Allaha eşq bağlayan, Allaha itaat edən, Allahı bəndəçiliyi eləyən gecə gündüz fikirləşir ki, baxmayaraq ki mən indi əziyyət çərsim, deyəm, zindandayam, qaçağam, muhacirət ediyəm ya savaşıdiyam, harda olursa olsun Ona olunan o əziyyətə səbr edib, dözüb, müqavimət qabağa getməliyi iləndi, mübarizədə möhkəm dayanıqlıqlandı. Bu cür səbri Allah təbarak və təala əmr edir ki, bu cür səbrli olun. Və Allah təbarak və təala innalloha yuhibbu sabirin Allahçı buyurur, mən səbr eləyənləri, dözümlülər sevirəm. Yəni sabirin ki, o səbr eləyəndir ki, mübarizədə durub, müqavimətdə durub Nəncə çəkilib Kanara özünün işi ilə, gücü ilə, bazarı ilə, ticarəti ilə, öz elmi ilə məşğuldur. Bu bu müştəhid olacaq. Buna dinmirəm, buna fərqləmir. On minlərlənin insanın müqabilində çıxışıdır, amma bir kəlmə müqavimətdən, istiqamətdən, zülmə qarşı mübarizədən cəmiyyətin qulağının dibində gedən müsibət ki, xalq müsəlman cəmiyyət düşüb və İnsanların haqqı tapdandır deyə bilməsin bu hansı İslamdan danışa bilərik biz. Ona görə də müqavimət, istiqamət bizim gündəlik həyatımızın əsasını təşkil edir. Və ən mühim bəhsimiz də inşallah bu gündən də sonra elə bu istiqamətdə gedəcək müqavimət və istiqamət bəhsindəki biz hər gündə 17 dəfə 17 rəkat namazı əgər Hər rəkatda biz 3-cü 4-cü rəkatı da Fatiha surəsi ilə oxusuq. 17 dəfə Allahdan istəyirik ki, ilahi bizi müqavimət, mübariz olan yolda qərar ver. İhdinə sıratəl müstəqim. Mən yenə təkrarlayırəm və bu məsələ üzərində daha da geniş bəhs edəcəyəm gələcəkdə ki, mübarizənin, müqavimətin müstəqim olmaqlığının istiqamət göstərməliyin Əsas həbabunun biri budur ki, biz təvhid, ədalət və ilahə işqnə tutduğumuz yolda möhkəm birlik və bu yolda birləşmək və cəmiyyətimizi islah etməkdir. Allah təbani cə hötala siratal müstəqimi özündən özündən ötürü yol kimi qərar verir. Yasin surəsində diqqət eləyin 36-cı ayəsində 61-ci ayəsində buyurur ki, ubuduni Haddə sirat-ul müstəqim. Mənə bəndəçilik eləyin. Mənim dediyim yolla gedin və sirat-ul müstəqim budur. Sirat yol müstəqim, yəni mübarizə, düzgün yol ki, ordan mübarizə var, orada müqavimət var. Haddə ilə Rabb ilə sirat-ul müstəqim. Dinən gəyimən an 161-də buyurur ki, ilahim məni elə bir düzgün yola istiqamətləndir ki, o müstəqim yol olsun o düz yol olmaqlığı ilə baş həm orada ədaləti mübarizəni sənin yolunda möhkəmliyi mənə əta eləyəsən. Ona görə də biz hər gün də namazda deyirik: İhdinas siratal mustaqim. İlahi bizi müstəqim yola, sonra siratal lazina an amta əleyhim. Yenə də davamında an amta əleyhim nədir? O kəslərin yoluna ki onlara nemət vermisən. Gəlirik həmin nemət verilənləri axtarırıq Quranda. Kimdilər Allah təbarişə ki, təala buyurur ki, nemət verdiyin kəslər o kəslərdir ki, onlar an amta əleyhim onlar o kəslərdir ki, şəhidlərdilər, minə şühədo onlar an-nebiyin onlar şəhidlərdilər, onlar peyğəmbərlərdilər. Onlar salih insanlardılar. Bunlar hamısı Sıratal an'am te alayhimdi, yəni insan görəy mübarizə aparaq ki, bunlara qoşula bilə.